Şəhid Kapitan İsmail Övelçin Mübarizoğlu. Xüsusi təyinatlı qüvvələrin zabiti. Qərargah rəisinin mavini. Kəşfiyyatçı. Döyüşü idarə edən komandir. Şəhid Kapitan İsmail Övelçin Mübarizoğlu. 30 may 1989-cu ildə Uca rayonunda anadan olub. 1995-ci ildə Uca rayonunda bir sayda orta məktəbə gedib və 2006-cı ildə həmin məktəbi bitirərək Azərbaycan Ali Hərbi Məktəbinə qəbul olub. 2010-cu ildə Azərbaycan Ali Hərbi Məktəbi moto atıcı tağım komandiri vəzifəsi üzrə bitirib. Daha sonra Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinə zabitlərin təkmilləşdirmə kursunda dinləyici vəzifəsində xidmət etmək üçün göndərilmiş və oranı əla nəticə ilə tamamlayıb. 2011-ci ilin iyul ayının 24-də Ağcabədi rayonunun ən sayılı hərbi hissəsinin 5-ci moto atıcı taboruna tağım komandiri kimi xidmətə yollanıb. Həmin hərbi hissədə bir müddət işlədikdən sonra könüllü olaraq 2011-ci ilin noyabr ayında 2012-ci ilin aprel ayının sonuna qədər xüsusi təyinatlı qüvvələrə öz adını yazdırıb. Xüsusi təyinatlı qüvvələrin seçim mərhələsindən 300 nəfərdən 19 nəfər uğurla keçmişdir və həmin 19 nəfərdən biri də Elçin İsmailoğlu. Xüsusi təyinatlı qüvvələrə daxil olduqdan sonra dəfələrlə Türkiyədə hərbi təlimlərdə iştirak edərək bütün imtihanlardan uğurla keçmiş fəxri fərman və medallarla mükafatlandırılmışdır. 2012-ci ilin iyul ayının 8-də 052 sayılı hərbi hissəyə qrup komandirinin mavini, 2014-cü ilin mart ayında isə 052 sayılı hərbi hissədə xüsusi əməliyyat taburunun xüsusi əməliyyat qrup komandiri vəzifəsində xidmət edib. 2012-ci ilin oktyabr ayının 7-də şəhid Elçin İsmailov ailə həyatı qurub. Gözəl təməli qoyulmuş ailədən 2 oğlan övladı 8 yanvar 2014-cü ildə Ömər və 24 may 2016-cı ildə isə Mübariz adlı igidlər dünyaya gəlib. 2015-ci ilin fevral ayında Qazax və Akstava istiqamətindəki döyüşlərdə, 2016-cı ildə isə Talış kəndi istiqamətində gedən döyüşdə, aprel döyüşlərində fəal iştirak edib. Həmin ildə qardaşı Nurlan da aprel döyüşlərində iştirak etmişdi. 2015-ci oktyabr ayından 2016-cı ilin yanvar ayına dək Amerikalı təlimatçılar tərəfindən Coran Təlim Mərkəzində yüksək göstərici ilə Special Operations Training kursunu uğurla keçərək sertifikatla təltif olunub. 2018-ci ilin iyul ayında Türkiyə Respublikasında Anadolu Tədbiqatı təlimində iştirak edib. 2019-cu ilin iyul ayında isə Pakistanlı təlimatçılar tərəfindən Gedəcə Tədris Mərkəzində dağlarda döyüş kursunu bitirib. Uzun müddətli təlimlərdən və hazırlıqlardan sonra 2020-ci il sentyabrın 26-sından 27-sinə keçən gecə 2-ci Vətən müharibəsində döyüş komandiri olub. İlk olaraq Murov Dağ zirvəsinin fəthində fəal iştirak edib. Daha sonra Kəlbəcər və Cəbrayıl rayonlarının işğaldan azad edilməsində və 4 oktyabrda Cəbrayılın azad ediləndən sonra ilk bayraq sancar şəxslərdən biri döyüşü idarə edən komandir Kapitan İsmail Övelçin mübariz olub. Ermənilərə olan nifrətini həmin döyüşlərdə erməni polkovnikinin başını kəsərək qulağına səndən Polad Həşimovun, generalımın qisasını aldım deyə bildirib. Təkbətək döyüşdə Ermənistan Silahlı Qüvvələrinin 23 yüksək rütbəli zabitini tək başına, ümumilikdə isə 200-dən çox erməni hərbisini və çox sayda döyüş texnikasını məhv edib. Qəhrəmanımız məhz toy gününə təsadüf edən tarixdə 7 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə silahdaş yoldaşlarını idarə etdiyi qrupu xilas edərək özü snayper gülləsinə tuş gələrək qəhrəmancasına şəhidlik zirvəsinə uzalıb. 8 oktyabr Uca rayon şəhidlər xiyabında dəfn edilib. Şəhid Kapitan Elçin İsmailov ölümündən sonra müharibə zamanı göstərdiyi qəhrəmanlıqlarına görə vətən uğrunda, Cəbrayılın Kəlbəcərin işğaldan azad edilməsi uğrunda əməliyyatlarda igidlik və şücaət nümayiş etdirdiyinə görə
Cəbrail'in azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Ruhu şad olsun. Allah rəhmət eyləsin. Şəhidlər ölünməz, vətən bölünməz. Xalq öz qəhrəmanlarını unutmamalıdır.